Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Masazırın girişinə yaxın 9 mərtəbəli binanın 5-ci mərtəbəsində 3 otağa düzəldilmiş ümumi sahəsi 74 kvadrat olan mənzilimiz satışa çıxmışdı. Mənzilimiz Qubçalı mənzildir. Sonda qiyməti deyəcəm. Bura avtobus dayanacağıdır. İki lifti, sərnişin və yük liftləri. Mənzilin giriş hissəsi. Sanitar qovşaq bir yerdədir. Sonda qiyməti deyəcəm. Mənzilimiz Qubçalı mənzildir. Bura mətbəx üçün nəzərdə tutulub. İsti döşəmədir metal olan yerlər. Burada yataq otağımız var. Burada növbəti yataq otağı, uşaq otağı üçün nəzərdə tutulub. Mənzilimizin zal hissəsidir. Mənzilimiz 9 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. 3 otağa düzəlib. Ümumi sahəsi 74 kvadrat metrdir. Qubçalı mənzildir. Mənzilin qiyməti 105 min manat təşkil edir. Belə bir geniş eyvanı var. Telefonda qiymət danışılmır. Mənzilə baxandan sonra yerində qiymət danışmaq mümkündür. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.